Rusiyanın Ukraynaya hərbi təcavüzünün 20-ci günündə döyüş əməliyyatlarının intensivliyinin xeyli aşağı düşdüyü müşahidə olunur. Hazırda Rusiya ordusu əsasən müdafiə mövqeyinə keçib və itkilərin yerini doldurmaq üçün əlavə qüvvələr səfərbər edib. Bununla belə Ukrayna şəhərinə o cümlədən paytaxt Kiyevə raket bomba zərbələri endirməkdə davam edir. Ukrayna ordusunun Şərq Əməliyyat Komandanlığı bildirir ki, ötən gün Donbasda Rusiya qüvvələri böyük sayda texnika və canlı qüvvələrin köməyi ilə hücuma keçiblər. Hücumun məqsədi Slavyansk şəhəri istiqamətindən Mariupolu və Kramatorsk şəhərini mühasirəyə almaq idi. Lakin döyüşlər zamanı Rusiya qüvvələri 100 nəfərə qədər canlı qüvvə, 2 tank, 3 BMP və BTR itirərək geri çəkiliblər.